Müdafiə Naziri qoşun komandanlarına yeni göstəriş verib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan ordusunun şəxsi heyətinin təhlükəsizliyinin təmin edilməsi, sağlamlığının qorunması, mənəvi psixoloji hazırlığının yüksəldilməsi və hərbi intizamın möhkəmləndirilməsinin vacibliyini qeyd edib. Nazir bu barədə martın 29-unda keçirdiyi xidməti müşavirədə danışıb. Həsənov azad edilmiş ərazilərdə hərbi infrastrukturun inkişaf etdirilməsi, mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri, döyüş növbətçiliyinə cəlb edilən hərbi qulluqçuların sayıqlığının artırılması, həmçinin bölmələrin maddi-texniki təminat və təchizatının daha da yaxşılaşdırılması ilə bağlı konkret göstərişlər verib. Qeyd edək ki, martın 29-unda Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi altında nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə yerləşən birlik və birləşmə komandirləri, o cümlədən digər məsul zabitlərin də cəlb olunması ilə bağlı xidməti müşavirə keçirilib.